Rusiyanın Echo Moskva radiostansiyasının baş redaktoru Aleksey Venediktov Kəlbəcər rayonunda minaya düşməsi nəticəsində iki jurnalistin şəhid olması ilə əlaqədar başsağlığı verib. O bu barədə canlı efirdə bildirib. Qarabağda minalanmış ərazilər çoxdur. Bizim iki həmkarımız Siraj Abuşov və Məhərrəm İbrahimov. Onlar jurnalistlər kimi prosesləri işıqlandırmaq məqsədi ilə nəqliyyat vasitəsində gedərkən minaya düşərək həlak olublar. Müharibə bu dəfə dinç peşə sahiblərinə, jurnalistlərə yetişib. Mən onların çalışdıqları kollektivlərə, ailələrinə başsağlığı verirəm. Xatırladaq ki, iyunun 4-də Azərtacın müxbiri Məhərrəm İbrahimov, Azərbaycan Dövlət Televiziyasının operatoru Siraj Abuşov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev Kəlbəcərdə mina partlaması nəticəsində şəhid olublar.